İndi isə problemi həllini tapmış vətən müharibəsi iştirakçısı barədə danışacağıq. Belə ki, qazi verilişinin bu ilin iyun ayının ikisində yayımlanan buraxışında İbayev Vüsal Mirzəxanoğlunun 50 problemi barədə danışmışdıq. Vüsal İbayev ayağında ciddi problem olduğundan həm sülh dövründə, həm də müharibə dövründə xidmətə yararsız kimi ordu sıralarından tərxiz edilib. Lakin ona əlillik təyin olunmamışdı. Ötən həftə Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyindən bildirildi ki, Vüsal İbayevin problemi artıq həll edilib. Vətən müharibəsi qazisi Biləsuvar rayon sakiri İbayev Vüsal deməli 6-6-cı ay 2022-ci il tarixində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində müayinəyə dəvət edilərək ona baxış keçirilmişdi və müayinə zamanı müəyyən edilmişdi ki, vətən müharibəsi qazisinin hazırki vəziyyəti 50 səviyyəsindədir və bu baxımdan ona Azərbaycan Respublikasının ərazi bütövlüyü və konstitusiya quruluşu ilə əlaqədar olaraq 3-cü qrup müddəsiz 50-li təyinat aparılmışdı. Artıq deməli onun sonuncu göndərişinə uyğun olaraq mart ayının sonundan etibarən qazimiz sosial ödənişlərini ala biləcək.